Bunlar adi boşqab deyil, hər biri bir incə sənət nümunəsidir. Aylarda çəkilən zəhmətin sayəsində ərsəyə gəliblər. Yaradanları onlara Aslan Bağı, 8 Qübbə, Gecə Gündüz, Həyat Gülü, Rumi Bəndlik adları verib. Ağgildən hazırlanan dekorativ boşqablar milli brendimiz olan Dastanın Şirvanşahlar kolleksiyasının əsasını təşkil edir. Burada gördüklərimiz gərgin əməyin və əldə olunan uğurun nəticəsidir. Bu gənclərlə fəxr edirik. Onlar çox istedadlıdırlar. 5 il əvvəl başladıkları missiyanı uğurla yerinə yetirdilər. Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə İçəri şəhərdə yaradılan mərkəzimiz milli tətbiqi dekorativ incəsənət sahələrinin inkişafına böyük töhfələr verir. Bu peşəkar əməkdaşlığa görə təşəkkür edirik. Şirvanşahlar kolleksiyasına zərgərlik nümunələri, patika, ağac oyma məhsulları da daxildir. Hər bir əl işi ənənəvi texnologiya qorunmaqla hazırlanıb. Bu isə kolleksiyanı daha təbii edib. Hazırda Şirvanşahlar Sarayının ekspozisiya zallarında nümayiş olunan milli məhsullarımız əcnəbi qonaqların da diqqətini çəkib. Yüksək zövqlə hazırlanmış kolleksiyadır. Rəssam olduğum üçün incəsənətin incəliklərinə bələdəm. Bu məhsulların yaradıcılarının işlərinə peşəkar yanaşmaları hər əl işində aydın görünür. Məni daha çox sərgərlik məlumatları maraqlandırır. Ona görə də sərginin bu bölümünün üzərində daha çox bəyandım. Gözəl işləmələrdir. Tarixi totemlərdən istifadə kolleksiyaya qeyri-adilik gətirib. Bu da onu göstərir ki, gənc sənətkarlar həm də kolleksiyanı hazırlayarkən araşdırma aparıblar. Yaratdıqları əksər sənət nümunələrində orta əsrlərin dövlətçiliyi atributları öz əksini tapıb. Ümumiyyətlə, İçəri Şəhər Ənənəvi İncəsənət Mərkəzində bu nüansa xüsusi diqqət yetirilir. Dastan brendinin Şirvanşahlar kolleksiyası Şirvanşahlar dövlətinin zəngin mədəniyyətini özündə əks etdirir. Bu məhsullar ötən ildən etibarən dünyanın müxtəlif ölkələrində keçirilən sərgilərdə nümayiş olunur. Bunlar 15-ci Azərbaycan Beynəlxalq Səyahət və Turizm Sərgisi, Londonda yerləşən Şahzadə Fond Qaleriyası, Fransada keçirilən Azərbaycan Şəhərciyi və ITV Berlin sərgiləridir. Şirvanşahlar kolleksiyası milli brendimiz kimi bundan sonra da beynəlxalq ekspozisiyalarda ölkəmizi uğurla təmsil edəcək. Günel Habilqızı, Zaur Dadaşov, Xəbərlər.